Mənzildə bağlı qapı arxasında köməksiz qalan uşağı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları xilas edib. Hadisə Sumqayıt şəhəri 17-ci mikrorayondakı mənzillərdən birində qeydə alınıb. Azyaşlının mənzildə köməksiz vəziyyətdə qalması ilə bağlı 112 qaynar telefon xəttinə məlumat verilib. Dərhal Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri çağırış ünvanına cəlb olunub. Xilas edicilər xüsusi alət və avadanlıqlardan istifadə etməklə 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsindəki mənzilə eyvandan daxil olub, 11 yaşlı uşağı xilas edərək aidiyyatı üzrə təhvil veriblər.